Aqardad, xalq nə deyir? İnsan var idi. O işkəncədə oğul var idi, atasının üzünə durun. Oğul var idi, atasının başını mundarladı. İnanırsınız siz buna? Ay, vay, vay, vay. Yani ona dözmədi o insanlar. Düz başa düşün. Ölümlə üz-üzə qalırsa. Mən ona görə deyirəm ki, bilə gətirə bilmirəm bəzi şeyləri. Bu xalq inandırdılar. Xalq anlamadı ki, əslində azı qeyrətli oğullar götdü. Əslində özləri törətdiyi bu xain əməlləri bizim üstümüzə atıb bağladılar. Əslində özləri rütbə nəsif aldı, yuxarı getdi. Məsələ bu idi, qardaş. Mən bugün yekun olaraq bir cavab prezidentimdən gözləyirəm. Başqa heç nə. Mənə başqa heç kimin cavabını etiraz deyil. Yenə də deyirəm. Bir dənə o kişinin cavabı lazımdır mənə. Məni bugün hər kəs çalışır. Yenə də deyirəm, var insanlar. Bu məsələ elə bir məsələdir ki, başa düşün, ey məni, düz başa düşün. Mən bu xalqın balasıyam. Övladıyam. Bir zabitin həyatda bir yolu var. O da xalqına, millətinə sadiq olmaqdır. O hansısa bir müxalifətçi, hansısa bir yapçı, hansısa bir qruplaşması ola bilməz. Xalqın seçdiyi rəhbərə sadiq olacaq. Ona qarşı saf olacaq, düz olacaq. Mən onu yaşayıram. Əziz qardaşlarım, mən ağlayıram. Mənim acımdan, ağrımdan istifadə edir. Bugün kimlərsə, nə bilim, təhdi o yola hörmət qazandı, təhdi bu yola adam qazandı. Ay qardaş, mən deyirəm, bu xalqın namus dərdidir. Ki Azərbaycan oğlunu aparıb namusunu alçaldıblar. Bu mənim fərdi problemim olsa, mənim 4 dənə az yaşlı burum var. Götürüb yanmamsa çıxıb gedəcəm burada. Aman zaman bir maşınım var. Bilirəm, satıb, bax bu insanlara bilet alıb getməyi bəs eləyəcək. Həyatda demirəm belə, nə də ki yaxşıyam demirəm. Yenə də deyirəm, mən bunları danışmaqla bütün efirdə demişəm, ama bu sözü. Nə rütbə istəmirəm, nə vəzifə istəmirəm. Mənim evdə 3 dənə əsgər balası böyüyür. Mən onların gələcəyini istəyirəm. Hər birimizin ailəsində evində bala böyüyür. Mən onların gələcəyini təmiz təhvil vermək istəyirəm. Mən o cür ata olmaq istəyirəm. Baxın, 2000 nəfərə yaxın Azərbaycan zabit əsgərini aparıb işkəncə eləyib. Rahat şəkildə öldürən bir qrup sizcə elə-belə bir fiqurdur mu? Elə-belə bir gücün yəsidir mi? Hə? Sual edin. Sizcə necə adam? Təbii ki, məhkəmə deyirəm, məhkəmələr deyirəm, bunlarda. Polis deyirəm, əksər polislər də artıq bunlarda. İzralar deyirəm, izra nümayəndəlikləri deyirəm, kanalar deyirəm, bunlar da. Əzim, bugün bir ölkə başçısı kimi bəlkə işçisində gücü çatmayacaq ona. Hə? Ola bilməz mi? Yaxud, belə sual edirəm. 2000 nəfərə yaxın kişini aparıb şərəf ləyaqətinə alçaldıblar. Amma bugün ortada olan 30 dənə kişidir, 30 nəfər. Hani bunun 1960-ı, 70-i? Hani? Siz haradan biləsiniz ki, mən düz danışıram? Ölkə başçısı haradan əmin olsun ki, bunların hamısı düz danışır? Var mı? Bildiniz də nədən demirəm sizə, demək istəyirəm. Yəni, axıra kimi gedəcəksinizmi mənlə? Onu demək istəyirəm. Var mı?